Biz bir iş görməmişdən əvvəl deyirik ki, inşallah mən sabah gedəcəm. Və ya inşallah sənə bunu çatdıracam. Əvvəlinə inşallah deyib özümüzü sortalayırıq. Amma baxın, bizdən əvvəl gələn ümmətlərin peyğəmbəri vardı, Musa peyğəmbər. Bu Firavunun zülmündən qövmünü qaçırdarkən gəlir qırmızı dənizə dirənir. Arxadan da Firavunun ordusu gəlir. Bu Quran ayəsidir. İnnə ləmudrakun. Yaxalandıq deyir. Tutulduq. Yəni qövm gəlir, Musa peyğəmbər deyir ki, sən nə edin? Arxamızda ordu, önümüzdə dəniz, biz məhv olduq. Onda Musa peyğəmbərin dilindən bizə Qurani Kərimdə bir möhtəşəm xitab var. Allah-u Teala Musa peyğəmbər vasitəsilə bizə və bütün dünyaya beynəlxalq bir mesaj verir. Ne idi o? İnnə Rabbi səyəhdini, deyir Musa peyğəmbər. Şübhə yoxdur ki, heç şübhəsiz ki, Allah mənə yol göstərəcək, Rəbbim mənə yol göstərəcək. Baxın, inşallah belə demir ha. Allaha olan inamı, güveni, yəqinliyi sayəsində göstərəcək, deyir. İndi baxın, bizim hər birimizin həyatında hər kəsə aid, özünə aid, kiminin ailəsində, kiminin işində, kiminin valideyni ilə, kiminin qohumlarından sıntıları var və bəziləri də maddi tərəfdən əziyyət çəkir. Düzdür. Təbii, bəli. Amma biz Allaha haqqı ilə güvənsək, Musa peyğəmbərdə olan imanı o təvəkkülü həyatımızın mərkəzinə qoya bilsək, heç bir dərdimiz olmaz. Musa aleyhisselama dənizdən yol açan Allah bizə yol açmayacaq mı? Onu öbəladan qurtaran Allah bizi qurtarmayacaq mı?